kişi sizə yaxınlaşarsa, deməli, Allah Teala tərəfindən 3 işarət var deməkdir. Bu cür videoların davamını görmək istəyirsinizsə, videonu bəyənin və ən əsası kanala abunə olun. Bəzi insanlar deyirlər ki, pişik murdar heyvandır, onu evə buraxmaq olmaz. Pişik insanlarla necə deyirlər, çox oturub duran bir heyvandır. Evdəki şeylərə tez-tez toxunur, eləcə də insanların əl-əyağını yalayır. Bununla belə pişik murdar bir heyvan deyil. Məhəmməd Peyğəmbər sallallahu aleyhi və səlləm bir hədisində onun haqqında belə deyir. Pişik murdar heyvan deyil, ancaq o sizin yan yörənizdə çox gəzib dolaşan bir heyvandır. Əlavə olaraq, əti yeyilməyən heyvanlardan təkcə pişiyin atdığı və ağız suyu təmiz hesab olunur. Hədisdən də məlum olur ki, pişik pak bir heyvandır. Məhəmməd Peyğəmbər sallallahu aleyhi və səlləm Üht səfərində ordunun önünə ballarını əmizdirən bir pişik çıxıb, oraya bir növbətçi qoyub və pişiyin əzilməməsi üçün böyük bir ordunu o pişiyin ətrafından keçirərək aparıb. Səfərdən qaydanda isə həmin növbətçidən pişiyi istəyib və adını Müəzza qoyub. Pişik ağ-qara həbəş pişiyi imiş. Sallallahu aleyhi və səlləm pişiyini o qədər çox sevirmiş ki, Müəzza bir gün divanda oturan Həzrəti Məhəmmədin əbasının üstündə yatıb qalıb. Hər pişik sevən insan kimi yatan bu gözəlliyə qıymayan Həzrəti Məhəmməd Müəzzanı oyatmaqdansa əbasının ətəyini astıcana kəsib. Pişiklərin istədiyi şeylər sevmək və sevilmək, qarnının doyması, isti bir ev və yataqdır. Bir pişiyə bunları verirsinizsə, sizə qarşılığında heç bir yerdə tapmayacağınız rahatlıq verər. Bir pişiyin sizə tez-tez yaxınlaşmasından narahat olursunuzsa, heç də narahat olmayın. Sizə yaxınlaşmağa çalışan pişiyin sizə bir mesaj və ya bir xəbər gətirdiyinə işarət edir. Gəlin bu işarətlərin nə olduğunu bilək. Pişiklərin yaxınlaşması Allahın bizə verdiyi nemətləri və özümüzü xatırladır. Aldığımız bu sərvət bizim deyildir, bizi yaradana aiddir. Zənginliyi verən də, alan da Allahdır. Artıq bədxərclik etməməklə, digər insanların haqqını unutmamaq lazımdır. Zəkat, fitrə kimi müsəlmanların yerinə yetirilməsi gərəkən yardımları vardır. Çox zaman insanlar bunu unudur. Bir pişik sizdən yemək istərsə, bu sözləri əsla unutmayın. Yemək vaxtı pişiklərin sizlərə yaxınlaşması, Allahın sizə verdiyi nemətləri bütün canlılarla paylaşmağınızı xatırlatmaq deməkdir. Bu yönü ilə baxdıqda pişiklər bizim üçün savab qaynağıdır. Pişiklər də daxil olmaqla bərabər paylaşmaq gerçəkdən də təqdirə layiq bir əlamətdir. Allah paylaşmağı sevən insanları daha çox sevər, etdiyi bir savabın qarşılığını 10 qat verər. Özəlliklə, ürəkdən vermək çox savabdır. İnsanlara yaxşılıq etdiyindən sonra onun qarşılığını gözləyirik. Bu da bizim səmimiyyətsiz olduğumuzu göstərir. Ancaq bir pişiyə qarşılıq gözləmədən yemək vermək sizin həqiqətən səmimi olduğunuzu göstərir. Yaxşı bir insan olmağınız üçün pişiklər sizə bir imtahan üçün yaxınlaşacaqdır. Allah pişik saxlayanları görməməzlikdən gəlirsə, bizə verdiyi sərvət və nemətləri xeyirli olmayacağının əlamətidir. Bir heyvanı az saxlamaq çox günahdır. Pişik sizə yaxınlaşıb, sizdən yemək istərsə, ac qaldığını bildirərsə, ona mütləq yemək verin. Əks halda, həyatınızdakı boşluq sadəcə bir var dövlətlə deyil, bütün həyatınızı əhatə edər. Güman edirəm ki, bu üç işarəni önəmsəyərək pişiklərə sevgi ilə yanaşacaqsınız. Əziz izləyicilər, videolarımdan xoşunuz gəldisə, bəyənmə düyməsini basın və şərhlər yazın və ən əsası kanala abunə olun. Facebookda, Instagramda bizləri təqib edə bilərsiniz. Növbəti videoda görüşənə dək özünüzə yaxşı baxın, Allah amanında.